Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Həbs qəti imkan tədbiri ilə bağlı təqdimata Binəqədi rayon məhkəməsində hakim Elçin Ağayevin sədirliyi ilə baxılıb. Vüqar Səfərliyə qarşı irəli sürülmüş ittihamı əsasən, ona 14 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir. Cinayət qanunvericiliyinə əsasən cinayətlərin məcmusuna görə cəza təyin edilərkən qəti cəzanın müddəti və ya həcmi məcmuya daxil olan cinayətlərə görə ayrı-ayrılıqda təyin edilmiş cəzaların daha ağırından çox ola bilməz. Belə ki, Cinayət Məcəlləsinin 179.4 əməli 10 ildən 14 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Maddədə xüsusilə külli miqdar dedikdə 500 min manatdan yuxarı olan məbləğ nəzərdə tutulur. Cinayət Məcəlləsinin 193.1.3.2 maddəsinin sanksiyasında isə 3 ilədək müddətə müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum edilməklə və ya edilməməklə 7 ildən 12 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Korrupsiya cinayətləri və qulluq mənafiyə əleyhinə olan digər cinayətlər fəslinə aid olan 308.2, 308.2.4 və 313 maddələrində isə ən yüksək cəza kimi 7 ilədək azadlıqdan məhrum etmə cəzası verilə bilər. Qeyd edək ki, Vüqar Səfərli qeyriləri ilə qabaqcadan əlbir olaraq qeyd edilən mənimsəmə və vəzifə saxtakarlığı cinayətləri üzrə əldə etdiyi xüsusilə külli miqdarda pul vəsaitini Kommersiya Bankında olan milli və xarici valyutadakı depozit hesablarına 2015-2018-ci illər ərzində cəmi 5 milyon 796 min manatı yerləşdirməklə cinayət yolu ilə əldə edilmiş həmin pul vəsaitlərini külli miqdarda leqallaşdırmaqda ittiham edilir.